Salam hörmətli izləyicilər, bu günləri Masazır qəsəbəsində sizə 3 otaqlı ev çəkib təqdim edirəm. Evimizin həyət hissəsində belə bir həyəti var. Quru bir ərazidə yerləşir, tam mülkiyyət çıxarışlı bir evdir. İndi isə hündür bir padvalı var, zirzəmisi. Belə bir zirzəmisi var, hündür dik, təmir eləyib yaşayış kimi istifadə eləmək olar. Burada kombisidir. İndi isə qalxaq, yuxarı keçək evin içərisinə. Evimizin bu xarici görünüşüdür. Şəxsi evdir. İsə daxil olaq evin içərisinə, kürsülüdür. Solda belə bir otaqdır. Pəncərəsi həyətə baxır. Qoşa daşdır. Sağda belə bir otaqdır. İkinci otaq. Geniş bir otaqdır. Solda üçüncü otaqdır. Geniş otaqdır. Evimiz tam mülkiyyət çıxarışlıdır. Burada isə mətbəxdir. Normal bir mətbəxdir. Mətbəx mebeli var. Kombisi mətbəx mebeli var. Demək olar, yaşayışlı bir evdir. Burada isə sanuzüldür. Evimiz tam mülkiyyət çıxarışlı bir evdir. Masazırda prospektdə 400 metr məsafədə yerləşir. Hündür bir ərazidə, quru ərazidə yerləşir. Tam mülkiyyət çıxarışlı bir evdir. Evimizin qiyməti 65 min manata deyilir. Kim istəsə zəng eləyib, əlaqə nömrəmizi aşağıda qoyacağıq, zəng eləyib əlaqə saxlaya bilər. Sağ olun, Allah'a emanet.